Siz Azərbaycan İsrail Hüquq Mərkəzinin rəhbərisiniz. Ümumiyyətlə bu iki dövlətin hüquq məsələləri arasında hansı fərqlər var? Təbii ki, Azərbaycan Respublikasının öz qanunları var, konstitusiyalı qanunlarımız var. İsrailin də öz qanunları var. Hüquq belə götürəndə Yahudi millətindən yaranıb. Mən onu oxumuşam, müdafiə etmişəm. Elmi rəhbərim Şapirov Erik Ron olub, çox böyük alimdir. Dünya səviyyəli bir hüquqşünasdır. Mən təbii ki, o baxırdım ki, İsrailin də qanunları ilə Azərbaycanın qanunlarında. Mən sizə bir söz deyim ki, Azərbaycanın qanunları daha da gözəldir. Humanistdir. Humanist? Bəli. Bəzən Azərbaycan vətəndaşları Avropada olan qanunları bizə örnək kimi göstərir. Ümumiyyətlə, siz özünüz də qeyd etdiniz ki, bir sıra dövlətlərin hüquq qanunları ilə yəni tanış olmuşsunuz. Ümumi baxanda hansı fərq, hansı necə fərqlər var? Mən səmiyyətlə sizin sualınıza cavab verəcəm. Mən özüm hüquqşünasım. Hüquq ekspertiyəm. İsraildə müdafiə etmişəm. Bir məqama toxunum ki, hüquq hələdir ki, hüquq heç bir insandan asılacağı yoxdur, tərifi də bəyənməz. Tərif etməyi bəyənməz. Ancaq mən faktiki bir söz deyim ki, Azərbaycan Respublikasının polisləri kimi gözəl polis dünyada yoxdur. Humanist. Millətinə qarşı qəddarlıq yoxdur. Onu çox bir gözəl məntiqə toxundunuz ki, bəzi insanlar Avropaya gedirlər, Avropanın qanunlarından danışırlar. Ki, bu cür, bu cür. Ancaq dünyanın da bəzi, bəli, ölkələri var ki, məsələn, qanunları gözəldir, normaldır. Bəzi məsələlərə aid olaraq, ancaq Azərbaycanın qanunları kimi humanist və nətər deyərlər də ürək yumuşaqlıq həm dövlət orqanı işçilər, məmurlara, vətəndaşlara qarşı, həm də adı nədir, mən bilirsiniz nətər, yenə təkrar, bu tərif deyir, bu faktdır. Deyirik ki, işsizlikdir. İnsan birinci özündə günah tapmalıdır ki, mən niyə işləmirəm, mən niyə şey etmirəm. O misal var ki, pendir çörək olsun, öz qapında olsun. Ermənilərin bir sıra Avropa dövlətlərində güclü diasporaları var. Məsələn, Fransada bildirilir ki, çox güclü. Çox gözəl. İsraildə bu istəyir. Ayşə, çox gözəl, çox gözəl bir məntiqə toxundunuz. Siz bilirsiniz ki, yəqin mətbuat işçisiniz, bilirsiniz. Ancaq mənə sual verdiniz ki, mən də bu sualı şey eləyim. İsraildə erməni diasporasını qəbul etmədilər. Avropada da qəbul etmədilər. Yahudi izmasından danışıram. Yahudi izması Ermənistan diasporasını qəbul etmədi və tanımadılar. Səbəb? Səbəb odur ki, Azərbaycanın başına gətirən oyunlar, Yahudi milləti də o millət tərif deyir, ikiyüzlülük xoşlamır, yalanı xoşlamır. Gözlə də görür ki, bunlar bu erməni milləti nə cürdür? Bir sıra müsəlman dövlətlərinin İsraillə münasibəti heç də qaydasında deyil. Sözsüz ki, İsrailin də onlara əks münasibəti eyni olar. Bəs necə olur ki, Azərbaycan kimi bir müsəlman dövlətə bu cür dost münasibət nədir? Bilirsiniz, İsrail dövləti hər bir zaman Azərbaycan dövləti də bütün dünyada elan edir ki, terrorçuluğa yox demək. Yahudi milləti terror deyir. Siz fikir verin ki, məsələ maddə nədir, o insanları qırırlar, filan eləyirlər, onu eləyir. Mən siyasətçi deyirəm, mən hüquqşünasam. Ancaq onu Yahudi etmir. Gördünüz adı nədir, Xocalı ilə bağlı olaraq, Xocalı ilə bağlı olaraq. İsraildə böyük tədbir keçirilir. Ayın 20-si, 20 yanvarla bağlı olaraq İsraildə tədbir keçirilir. Sözə heç vaxt inanmayın. Mətbuat qoy, birinci hər iki tərəfi araşdırsın, ondan sonra şey eləsin. Azərbaycanın da böyük dostluq, siyasi məsələləri var. İsraillə təbii çox gözəl. Bəzi o qara insanlar, qara qüvvələr, o müsəlman ölkələridir filandır. Deyir ki, İsrail bələ filan zə.
Azərbaycan niyə İsraillə adı düşman deyil, düşman da olmayacaq. Məqsədimiz uyğun, hamısı uyğundur. Kütləvi informasiya vasitələrində biz görürük ki, İsraildə Azərbaycanın təbliğatı ilə bağlı geniş tədbirlər baş tutur, amma Azərbaycanda biz bunu heç də müşahidə etmirik çox vaxt. Buna səbəb nədir? Mənim mətbuat işçilərinə böyük hörmətim var. Mən istəyərdim ki, Azərbaycan mətbuat işçiləri də İsrailə getsinlər, görsünlər. Sizi mən inandırım ki, İsraildə Yahudi icması cəmiyyəti, Azərbaycan muğanları, muğan musiqisi Azərbaycanın, Azərbaycanın milli rəqsi, Azərbaycanın milli xorəkləri, ədəd-ənələri, Novruz bayramları yüksək səviyyədə İsraildə qeyd olunur. Azərbaycanda da mən sizi inşallah dəvət edərəm, görərsiniz ki, Azərbaycanda da yahudilərin tədbirləri, yahudilərin milli musiqiləri bu dəyə təməmnasız açılıb, İsrail, Azərbaycan gənclər klubu, yahudi dilində öyrədirlər azərbaycanlara pulsuz, yahudi mədəniyyəti burada keçirilir, normatikdir. Heç bir soyuqluq Azərbaycanla İsrailin arasında yoxdur, olmayacaqdır. Sizi inandırım ki, erməniləri, ermənilər, İsraildə bir böyük, bilirsiniz nə tərif, mən bir hüquqşünasam, hüquq ekspertiyam, mən eşitdiyimə inanmıram, gördüyümə inanıram. İsraildə ermənilər bir paxıllıq çəkir ki, Azərbaycanın milli rəqsi, milli oyunları yüksək səviyyədə keçirilir. Bu nə demək, tanıtdırılır. Yenə də mən sizə bir söz deyim ki, bəli, tariximiz var, İsraillə Azərbaycanın böyük tarixçəsi var, dostluğu var. Ancaq hər bir şeyin səbəbkarları evin rəhbəri olur da. Evdə kimsə evin rəhbəri deyir ki, qonşu ilə dostluq et və yaxud da filan qonşu ilə danışma. Azərbaycanın gözəl prezidenti İlham Əliyevimizin siyasi diplomat kursu var, böyük siyasəti var. Bütün dünyada Azərbaycan tanınıb. Mən bütün dünyanı gəzirəm. Bütün dünyanı gəzirəm, görürəm də. Sizi inandırım ki, mən Azərbaycanlı olmağımdan təbii ki, fəxr də edirəm. Və düşəndə də hardan Azərbaycan dərhal deyirlər İlham Əliyev. Bu nə deməkdir? Bu evimizin rəhbərini Azərbaycan Respublikamızın prezidenti görür nə qədər tanınır. Hər bir insan, Azərbaycanda, hər bir problemi daxildə həll etməliyik, çalışmalıyıq. Bizim bir problemimiz var, Qarabağ məsələsi. O da inşallah həll olunacaq. 4-5 il öncə İsraildə gələn turistlərin sayı Bakıda daha çox idi, amma son vaxtlar onlar öz yerlərini ərəb turistlərə verir. Belə düşünmək olarmı ki, yəni turistlər ərəbləri görüb daha Bakı gəlmək istəmir? Yahudi heç bir insanı, yahudi milləti heç bir insanı düşman kimi şey etmir, görmür. Niyə? Gəlirlər, gedirlər. Siz bir müşahidə edin, görün ki, nə qədər Azərbaycanlı İsrailə gedir gəzməyə, həkimə. Azərbaycanda gözəl səhiyyəsi var. Ancaq Azərbaycanlı həkim gedir, orada kurs alır, öyrənir, işləyən var. Oradakı yahudi gəlir bura, burada əməkdaşlıqlar səhiyyə ilə çox güclü. Turist axımından bağlıdır, normaldır. Yayda kameranı götürün, gedin Quba tərəfə, Nabran tərəfə, Qəbələ tərəfə, gözəl Azərbaycanın yerləri var, Lənkəran tərəfə, Astara tərəfə, nə qədər yahudi var. Bu il çayda nar festivalı idi. 28 adamı mən qarşılamışam, İsraildən gələn qonaqları. Mən aparmışam nar festivalına, bəzi kanallarda da çıxış elədi, çəkdilər orada, həqiqətən Göyçənin icra başlayıb, çox böyük, yüksək səviyyədə tədbir keçirmişdi orada. Yahudilər bir bəyəndilər bu narla bağlı olaraq. İsraillə Azərbaycan nar məsələləri üzrə müqavilə bağladılar
biznes şeyi. Ki nar nə qədər sağlamlıq gətirir filan idi. Bu normaldır. Yahudi ərəbi də görəndə düşman kimi baxmır. Ancaq onlar bizi düşman kimi baxırlar. Onların fikri bəlkə məhvdir.